Sabahınız xeyir olsun əziz tamaşaçılarımız, hamınızı xoş gördük. Çox maraqlı və çox hər birimizə qürur verəcək bir qonağımız var bizimlə bərabər canlı yayında, canlı ünsiyyətdə. İndi özünüz hər şeyin şahidi olacaqsınız. 20 gün ərzində Kanada'da səfərdə olmuşsunuz. Necə bu səfər haqqında bizə bir qədər məlumat verərdiniz? Demək ki, Hamla xanım, bu səfər belədir ki, bizi burada böyük bir insan, dostumuz, Azərbaycanlı Kazım Əskər adlı bir Kanada vətəndaşı, Bakıda işlə, əlaqədar işləri var, burada gəlib gedir. O məni burada dinlədi. Demək bizim musiqi dostlarımız Tarican Firuzəliyev, Munir Şərifovla biz bahəm ora getdik. Onlar Kazım ağanı çoxdan tanıyırdılar və məni də təqdim elədilər, xoşuna gəldi. Deyir ki, mən sizin konserti orada istəyərdim ki, qoyun. Biz də məmnuniyyətlə buna razılıq verdik və bir neçə müddətdən, 3-4 aydan sonra bizə dəvət gəldi. Vancouver'də Continental Teatr deyirlər. O teatrda 800 nəfərlik. Bəli, orada tamaşaçı olaraq toplaşırlar. Bəli, orada bizim konsertimizi təşkil edirlər. Bəsan dolmuşdu zal. Çox, bəli. Zal axıra qədər dolu idi. Bizim konsertimiz yüksək səviyyədə qarşılandı. Orada siz danışınız, yəni dolmuş uşaqlardan xahiş edərdim bu. Buyurun. Demək konsertə gələnlərin əksəriyyəti bu azərbaycanlılardır. Ancaq onların içərisində 100-ə yaxın Kanada vətəndaşı da, Kanada yəni millətindən olan ingilis vətəndaşı, qeyri millətlərdən də olan insanlar vardı və qarşılandı bilər. Deməli, çox böyük, yüksək səviyyədə qarşıladılar bizim musiqimizi orada. Yəni, artıq məncə reklam xarakterli məqalələr də vardı, məsələ, oranın öz qazetlərində, dərgilərində. Demək ki, bu konsertlə bağlı... Yəni, sizin gəlişinizdən əvvəl artıq belə, yəni, böyük maraq olduğundan dərgilərdə yazılar getmişdi. Demək, konsert belədir də, Hamla xanım, burada xarici ölkədə bir konsert, əgər proqram qurulursa, konsert olsun, onun əvvəlcədən reklamları getməlidir ki, bu insanlar o konsertə gəlsinlər. Çünki orada hamısı iş adamlarıdır, işlərdilər. Bunlar məlumatı olmasa, kiminlə xəbər olacaq ki, harada nə baş verir. Ona görə də qəzetlərdə, ondan sonra televiziyada, radioda, orada belə proqramlarda reklamlar gedir ki, o cümlədən bu qəzetlər də siz vaxtı göstərirsiniz. Həmin qəzetlərdə də orada reklamlar getmişdir və ona görə də insanlar gəlib bu konsertlərdə iştirak edirlər. Və mən səhv etmirəm, siz yəni bundan sonra daha bir təklif aldınız. Kim tərəfindən aldınız və mənə elə gəlir ki, daha möhtəşəm bir salonda konsert proqramı keçirilməlidir. Bax, bu haqda da bizə məlumat verərdiniz. Bizim orada demək Azərbaycan radiosu yayınlanır. Bütün Amerika, Kanada ölkələrində bu radio yayınlanır. Onların əməkdaşları, həmin radionun əməkdaşları bizim konsertdə iştirak edədilər. Və xoşlarına gəldi demək, onlar istədilər ki, bu konsertləri geniş səviyyədə həm Amerikada, həm Almaniyada, həm də Kanadada təşkil eləsinlər. Və belə bir proqram üzərində onlar işləyirlər. İnşallah bir neçə aydan gözlənilir ki, yəni, nə vaxta gözlənilir siz təxmini yəqin edirsiniz? Təxminən noyabr-dekabr aylarında. Noyabrda bizim də işlərimiz var, mənim Fransa səfərim var, bir Ərəb ölkəsinin səfərim var. Ona görə biz təyin edəcəyik o vaxtı inşallah. Və bildiyimizə görə bu konsert proqramı çox belə məsuliyyətlə hazırlaşırdınız. Bir aydan çox bütün proqram üzərində işləyirdiniz. Bəli, bu proqram üzərində biz, demək, bu dəvəti alandan sonra Firuzla, sonra Munis bəylə biz bu proqram üzərində xüsusi proqramlarımız hazırladıq ki, orada tamaşaçılar konsertə qulaq asında darıxmasınlar. Bizim milli musiqimiz muğamlardan parçalar orada söylədik. Sonra xalq mahnılarından ifalar, bəstəkar mahnılarından orada ifaları işlətdik, oxuduq və çox da yaxşı qarşılandı. Həmin bu burada o tamaşaçı auditoriyasında dinləyicilər konsertə gələrkən onlara bax belə xüsusi demək olar ki, bu kiletlər, bizim şəkilimiz olan bu kiletlər təqdim olunurdu. Və eyni zamanda? Burada həm ifaçılar barəsində informasiya, məlumat verilirdi, həm də orada ifa olunan musiqilər barəsində proqram təyin edilir. Yəni, məncə burada həm bir çox az məlumat var, həm Azərbaycan haqqında, həm ifaçılar haqqında, həm bizim musiqimiz haqqında, yəni tamaşaçıların bir qədər məlumatı olsun. Bəli, bir də proqramda orada konsertdə nə oxuyacaqdır, onlar onlardan qısa proqramı. Və bir də mənə maraqlıdır ki, orada bax, bizim muğamlara, bizim musiqiyə bir sənət kimi baxırlar, yoxsa bir egzotik bir şey kimi qəbul edir. Yəni, bir qeyr-adi, elə harrasa bir ölkədən bir maraqlı bir şey gətirilib və onu elə bir maraq kimi qəbul edir. Yoxsa ki, tam əksi. Şənu xanım, mən demək olar ki, 20 ilə yaxındır dünyada bu ölkələrdə, xarici ölkələrdə, bəli, muğamlarımızı, xalq mahnılarımızı təbliğ verirəm. Hər dəfə də, demək, bu musiqiləri ifa edəndə mən
bizim muğamlarımızın, musiqimizin, milli musiqimizin nə dərəcədə böyük yer tutduğunun şahidi oluram. Çünki bütün dünyada o xarici insanlar, ingilislər, fransızlar bizim musiqimizə, muğamlarımıza çox böyük qiymət verirlər. Məsələn, Fransada biz konsertdə olarkən, elə oradan danışım, böyük bir Fransa jurnalında məqalə çıxmışdı, böyük məqalə idi. Ancaq o məqalanın içərisində xüsusi qrafaya alınmış bir fikirlər var idi. Mən onu tərcümə elədilər, qara hərflərlə yazılmışdı. O, böyük bəstəkar idi, fransız bəstəkar. O deyir ki, muğam fəlsəfədir, bütün dünya musiqisi muğamdan bəhrələnir. Muğam bütün dünya musiqisinin ən alisidir. Yəni, bundan yüksək qiymət mən elə bilir ki, elə bilirəm ki, bundan yüksək qiymət ola bilməz. Çünki bütün dünya musiqisi muğamdan bəhrələnirsə, demək, muğam bütün dünya musiqisinin mənbəyidir. Buradan caz da bəhrələnir, pop musiqisi də bəhrələnir, estrada musiqisi də, bütün bəstəkarlarımız, elə xarici bəstəkarlar, bizim Bayat Şiraz muğamımızdan, bilirsiniz ki, Almaniyada böyük bəstəkar, ona simfoniya yazıbdır. Bizim öz bəstəkarlarımız, rəhmətli Hüceyir Hacıbəyov, Qara Qarayev, Fikrət Əmirov, bu cürlə bəstəkarlar hamısı muğamdan, milli musiqimizdən bəhrələnib və böyük musiqilər yaratmışdır. Ona görə də musiqimiz çox böyük mənbədir, xəzinədir. Biz bu muğamlarımızı göz bəbəyi kimi musiqimizin qayğısını çəkməliyik. Mən yeri gəlmişkən orada hələ konsertdən bir-iki gün qabaq təbiətin çıxmışdır, gəzməyə, bəli. Böyük bir şəlalədir, böyük bir körpünün üstündə dayanmışdıq, seyr elirdik və mənə bir təb gəldi, bədahətən bir oxumaq gəldi. Torpaqlarımız, vətənin, Qarabağ, mən əslən Qarabağda da olmuşam, yadıma düşdü və könlümdən bir Qarabağ şikəstəsi keçdi. Əlimi verdim qulağımın dibinə, bir Qarabağ şikəstəsi oxudum. Vətəndaşlar da o qeyri, vətəndaşlar da bəli, keçənlər də qulaq astılar və dayandılar. Dayandılar, baxdılar, belə səsdən maraqlandılar ki, belə deyirlər, fantastik, qeyri adı bir səs, bunu tez-tez deyirlər, yəni bizim ifalarımıza. Və maraqlandılar ki, kim siz, nəsiz, dedik, biz Azərbaycandan gəlmişik. Doğrudan da Azərbaycanı biraz az tanıydılar, amma tanıdılar. Dedik ki, bizim konsertimiz olacaqdı Vancouver-də, insallah ayın 7-sində. Onlar dedilər ki, məmuniyyətlə biz o konsertə gələcəyik. Və həmin o, bizə qulaq atan 5-6 nəfər gördüm, özünlə bir 50-60 nəfər konsertə adam gətmişdir. Bir də çox belə qısa, konsert proqramını hansı ifa ilə başladınız? Nəyi ifa etdiniz? Bunu bəlkə də ifa ilə bizə təqdim edərdiniz. Elə bununla da söhbətinizi bitirək, yəni baxımız tamamdır. Konsert proqramını mən demək ki, rast muğamı ilə başladım. Dəstgah oxumadım. Yəni, muğamın içərisində muğamdan parçalar və muğama uyğun olan təsniflər, vətənə aid qəzəllər ifa elədim. Bu yaxınlarda da, sonra da ikinci hissədə bizim xalqmanlarımızı ifa elədim, təsnifləri ifa elədim. Kəmal xanım, yeri gəlmişəm, mən üzr istəyirəm. Yox, təbii ki, içinizdən nə keçirsə, onu görəcəksiniz. Bu yaxınlarda hamımızın böyük sevincinə səbəb olan dünya çempionatı futbolda keçirildi. Türk qardaşlarımızın bu üçüncü yer qələbəsi ilə mən də bütün Türk dünyası təbrik edirəm, özünü də təbrik edirəm ki, bu sevincə bizi nail olduq. Mən orada bütün Kanadada olarkən bu futbol oyunlarını izləyirdim. Çox gözəl bir işdir, çünki Türk dünyasının üçüncü yerdə komandası olmaq bizim tamamilə razıyam sizə. Çırpınırdı qayara dəniz, baxıb türkün bayrağına. Çırpınırdı qayara dəniz, baxıb türkün bayrağına. Ah, ölmədən bir yol görsəm, düşə bilsəm torpağına. Ah, ölmədən bir yol görsəm, düşə bilsəm torpağına. Çox sağ olun. Çox sağ olun. Yəni, vaxtınız çox məhsusdur. İnşallah. Konsert proqramları Bakıda keçirirlər. Elə bizim şəhər sakinləri, elə efirin o sayında da, yəni ekranlarımızda nəyələşən tamaşaçılarımız da böyük məmniyyətlə gələrik. Yəni, bu bərdə bizə məlumat verərsiniz. Çox sağ olun ki, bu ömrünüzü sizəmizə gəldiniz. Çox sağ olun. Artıq vaxtımız bitdi. Mən də sizə minnətdarlığımı bildirəm ki, Hamur Diskim çıxıbdı, bu İsveçdə çıxıbdı. Mən də bu diski məmuniyyətlə liderin mədəniyyət fonduna təqdim edirəm. Sizə də minnətdarlığımı bildirəm. Çox sağ olun. Bəlkə bizimlə bərabər muğam ustası, muğam ifaçısı Zahid Quliyev idi. Canlı yayında proqram davam edir. Birinci dəqiqədən sonra yenidən sizinlə görüşəcəyik. Hal-hazırda sizə informasiya buraxılışı. Sizə də hələlik.